Əziz dostlar, sabahınız xeyir olsun. Şənbə günü istirahət günü sizi məmləkətimizin gözəl bir guşəsindən salamlayıram. Siz kadrlarda deməli meyvəçilik və çayçılıq institutunun Zaqatala rayonunda yerləşən dayıq məntəqəsində salınmış qoz tinçlik sahəsini görürsüz. Bu dayıq məntəqəsi də regionlarımızda mövcud olan elmi müəssisələrdən biridir. Burada əsasən qoz və fındıq sahəsində deməli calaqların aparılması, digər elmi əməliyyatların aparılması məsələləri həyata keçirilir. Bilirsiniz, qoz ən deməli həm aqrotexnikası, həm yetişdirilməsi baxımından ən mürəkkəb ağaclardan biridir və bu dayıq məntəqəsində cır qoz bağı salınaraq sonradan Türkiyədən və digər ölkələrdən gətirilmiş tinçlər vasitəsilə intensiv metodlarla onun inkişafı təmin olunur. Bax, bu mövzunu mən istəyirəm araşdıraq. Siz ekranda görürsünüz dayıq məntəqəsinin əməkdaşları göz və qələm tinginin calağının vurulmasına başlayıblar tinçdə və bu gün Türkiyədən Chantler sortlu deməli qoz tinçləri gətirilərək artıq calaq vurma əməliyyatına başlanılıb. Bax, mən istəyirəm, bu barədə sizin çox sayılı suallarınız olur. Mən istəyirəm dayıq məntəqəsinin əməkdaşları bizə əhatəli, detallı izah eləsinlər ki, qoz ağaclarına, qoz tinçlərinə göz və qələm tinçləri necə vurulur, buranın xüsusiyyəti nədən ibarətdir? Gəlin birinci Rəşad müəllimdən başlayaq. Rəşad müəllim gənc bir deməli elmi işçidir və dayıq məntəqəsinin rəhbəridir. Rəşad müəllim, xoş gördük, sabahınız xeyir olsun. Siz burada bax, bu biz görürük, tamaşaçılarımız izləyir, qoz tinçliyi salmısınız. Bunlar deyəsən cır qozlardır. Bundan sonra hansı periodu həyata keçirəsiniz? Çox sağ olun Nicat müəllim, sizə də birinci növbəmdə xoş gəlmişsiniz deyirəm Zaqatala rayonuna. Deməli, bu yarım hektar ərazidə meşə qozu əkilib, 2 il qabaq suvarma damlama sistemi ilə əkilib. İndi isə bundan tinq əldə eləmişik. Hal-hazırda da bu günlərin Türkiyədən qələm və gözlər gətirilərək bu qələm gözlərin vurulmağına bugündən başlamışıq. Hansı da bax, bu gördüyünüz bu tinq, bu qələmlər, gözlər Türkiyədən gəlib, elə bu günləri gəlib çatıb. İndi elə bu gün də başlamışıq ki, bunları vurmağa. Nə sortudur onlar? Bunlar Chantler sortudur. Deməli, nə edəcəyik? Biz bunu vuracağıq, cır qoza vuracağıq. Bəli, cır qoza vuracağıq, sonra bunlar payızda satışa çıxarılacaq, fermerlərə təklif olunacaq. İndi Abdulla ilə söhbət edək. Abdulla, bax, gördüyünüz kimi, əziz dostlar, calaq vurma əməliyyatını həyata keçirdir. Abdulla, bax, calaq vurmusan, bu hansı calaq sayılır? Bunu bizə bir izah elə. Bu calaq, gördüyünüz calaq, qələm calağı sayılır, qoz ağacına vurulan. İndi mən sizə qələm də göstərəcəm yenə vurub. Göz calağında vurulmağını göstərəcəm ki, qoz ağacında göz necə vurulur, qələm necə vurulur. Praktik göstər. Bundan əlavə də Zaqatala bölgəsində ən gözəl qoz ağacının calanmasında ilk növbədə qələm calağı effekt verir gözə, bir də göz calağı, yaz gözü. Avqust, sentyabr gözü bu zonada əmələ gəlmir. Ancaq yaz gözü, yaz qələm. Yəni, məsləhət budur. Kim ağac calamaq istəsə də ancaq yazda calatmaq məsləhətdir. Nədən başlayır bax o calaq əməliyyatı? Calaq əməliyyatı qələmin seçilməsindən, yəni